Gündeme aid en son haberleri Haber Bucağı kanalından elde edebilirsiniz. Kanala abone olup videoları beğenmeyi unutmayın. Müğənni Əbdülxalid yeniden avtomobil qəzasına düşüb. Milli Az Axşamaza istinadən bildirir ki, bu barədə ifaçıya xəbərim var, verilişində bildim. O, hadisə zamanı ailəsi ilə birlikdə taksidə olduğunu bildirib, bu yaxınlarda həyat yoldaşım və uşaqlarımla birlikdə taksidə gedirdik. Bir maşın gəldi, bizim avtomobilimizə necə dəydisə onu aşırdı. Hamımız içində idik. Hadisə bir həftə əvvəl olub. Bizi oradan insanlar çıxardı. Sürücünün vəziyyəti ağır idi, çox xəsarət almışdı. Şok bir vəziyyət idi. Onu təcili yardımla apardılar. Xəstəxanadan mənə də zəng edib maraqlanmışdı. Günah qarşı tərəfdə idi. Avtomobilin ön paneli sinəmin qabağına qədər çatmışdı. Yoldaşımın da qolu biraz zədələnmişdi. Şükür olsun ki, uşaqlara heç nə olmadı. Onlar çox qorxmuşdular. İnsanlara təşəkkür edirəm. Maşınlardan, avtobuslardan düşüb bizə yardım etdilər. Qeyd edək ki, müğənni bu yaxınlarda da avtomobil qəzasına düşmüşdü. Hadisə zamanı onun avtomobili yararsız hala düşmüşdü.